Təvhidin fəziləti. İbn Qayyim rahimehullah öz Hadiyul Arwah kitabında buyurur ki, təvhidin fəziləti odur ki, təvhid miftahul cənnə. Təvhid cənnətin açarıdır. Sonra izah eləyir rahimehullah, buyurur ki, "Vaqad ja'alallahu subhanahu li kulli matlub miftahan yuftah bihi." Allah Taala hər bir mətləbə çatmaq üçün bir açar qoyub. O açarla açırsan və mətləbə çatırsan. Və ja'ala miftahas-salat tuhur. Və namazın açarı üçün namaza açar təharətdir, tuhurdur. Necə ki buyurulub miftahus-salat et-tahara. Namazın açarı təharətdir. Və miftahul-hac haccin açarı ihramdır. Və sonra buyurur ki, və miftahul cənnə, yəni burada misallar, yəni çoxdur, filan işini, filan açarı, filan işin açarı, filandır. Və buyurur ki, və miftahul cənnə, cənnətin açarı, ət-təvhid, təvhiddir. Yəni insan təvhidlə düşür cənnətə. Və bu da təvhidin fəzilətidir. Allah təbarəkə və təala istəyirəm ki, bizi təvhid əhlindən etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.